Tərtərdə taxıl biçini davam edir. Fermerlər hazırda arpa ilə yanaşı buğda biçinini də həyata keçirir. Onların məhsul gözləntisi isə yüksəkdir. Biçinimiz yaxşı gedir, texnikamız var. Məhsulumuz da hal-hazırda yaxşıdır keçən ilə görə. Keçən il 45-46 sentinel olub, bugün 55-60 sentinel məhsulumuz yekunlaşır. Bağlı vaxtında subsidiyalarımızı alırıq, köbrəmizi. Ona görə də yerlərimizi yaxşı qulluq göstərə bilirik, o məhsul da götürə bilirik. Bu il mən 3 hektar yarım taxıl əkmişəm. Taxıl məhsullarımı 40 sentinel gözləyirəm. Şükür, bilər yaxşıdır, taxılımız yaxşıdır. Suyumuz zəif olduğuna görə biraz hələ mən yüksək sentiner gözləyirdim. Suyumuz zəif olduğuna görə, suvarma zəif olduğuna görə bir 40 sentiner gözləyirəm. Suvarmanı hansı suyla aparırsınız? Artizan suyu ilə suvarırıq, axar suyumuz yoxdur. Tərtərdə bu il 10.529,9 hektar sahədə taxıl becərilib. Onun 6.845 hektarı buğda, 3.684,7 hektarı isə arpa sahəsidir. Tərtər Dövlət Aqrar İnkişaf Mərkəzinin bitkiçilik sektorunun müdiri Arif Behbudov ötən illə müqayisədə rayonda əkilən taxıl sahəsinin genişləndirildiyini və ümumi məhsuldarlığın da artdığını bildirdi. Qeyd edək ki, keçən il rayon üzrə ümumilikdə 8.102 hektar sahədə taxıl əkilib. Hava şəraitindən istifadə olunaraq məqsəd budur ki, tez bir müddətdə kombaynlarımız biçim prosesini yerinə yetirsinlər. Onu da qeyd etmək istəyirəm ki, buğda arpa sahələrində biçim başa çatdıqdan sonra təkrar əkinlər kimi nəzərdə tutsaq, yem bitkiləri üzrə qarğıdalı, soya, sorqo və bəzi növ bitkilərin əkilməsi fermerlərimiz tərəfindən yerinə yetiriləcəkdir. Əgər bu işlər arzu sürətdə yerinə yetirilsə, həm torpaqda məhsuldarlığa nail olmaq olacaqdır, həm də fermerlərimizin gəlirlərinin artmasına səbəb olan bir amillər kimi onu biz görə biləcəyik. Bu il üçün Tərtərdə hər hektar taxıl sahəsinin orta məhsuldarlığı 44,6 sentinerdir. Buğda üzrə məhsuldarlıq keçən ilə nəzərən 2,1 sentiner, arpa üzrə isə 5,3 sentiner artıb.